Xalq artisti Tünzəl Ağayeva məclislərin birində iştirak edib. Pop ulduzu həmin məclisdən lentə alınan görüntüləri şəxsi Instagram hesabında paylaşıb. O paylaşımla yüksək sənətin və yüksək səhnə zövqünün vəhdət olduğu yerdəyəm mən sözlərini qeyd edib. Məclisin ən gözəl məqamların birində estrada ulduzu canlı şəkildə xüsusi kompozisiya səsləndirib. Onun ifası qonaqlar tərəfindən böyük maraq və alqışlarla qarşılanıb.